kardeşimiydi. Sen kedi. Benim gayretimi çekeniydi. Yallah. Çok alicana bir insanıydı Cemal Şirmeni. Musiki medeniyetine de çok şerefli. Aygın Can. Yani müktelif fikirler yaransa da sözün esin mənasında Cemal Şirmeni değerli musikiçiydi. Değerli Azerbaycan vatandaşıydı. Çok sevirdi öz devletini. İnsanlarımızı çok sevirdi. Herkesin fikrine çok çok değer verirdi. Herkesin öz fikri var. Ev yoktu. Fikirler müktelifti. Sonuncu defa. Ancak musikiden neden danışabilirler? Musikiden ben biraz uzun zamandır biraz malice alıram. Hatta bugün de deyim ki yoldaşına halde Firuze Xanım'a bir zengele gideyim ona deyeyim de. Şöyle bir saniye, bir ani olur. Ona göre deyirler ki dünya fani, ölüm ani. Burada bütün sənətçilərdən soruşuruq ki, son dəfə nə baş danışmışsınız, nə danışmışsınız. Amma siz illərlə duet oxumuşsunuz, duet oxumuşsunuz, səhnə bölüşmüşsünüz və hətta ailə, bir ailə olaraq bir olmuşsunuz. Hansı bir dərdini, ola bilsin ailəsinə deyə bilmir, dost kimi sizə deyib. Yəni elə bir dərdi olubmu, ay Firuzə, ağrıyıram və yaxud da hansısa bir xəstəliyim var? Yox, onun əslində ürəyində 4 dənə stenti var idi. Və o çox açıq insan idi. O ailəsindən heç bir gizlin sözü yox idi. Həm biz dostlarının yanında çox səmimi, çox düzdür. İnsan dünyasının dəyişəndə çox vaxt deyirlər ki, Allah rəhmət eləsin. Bu bir söz, bir mənalıdır da. Bu müsəlman adətidir. Amma doğrudan da Cavan Şirmənim çox səmimi idi. Yəni ürəyində nə var idi, dilində də o idi, amma ürəyi çox təmiz idi. Kiminsə qəlbinə dəyəndə də həmən çox üzülürdü ki, mən onun qəlbinə dəydim. Həmən o insanı arayıb deyirdi ki, mən bağışla da.